Əvvəlcə anamızdan öyrəndik onu sevməyi. Daha sonra məktəbdə müəllimlərimiz aşıladı bizə bu sevgini. Vətən uğrunda canlarını fəda edən qəhrəmanlarımız bax belə yetişdilər. Bizi Qarabağımıza, Qarabağ isə üç rəngli, ay ulduzlu bayrağımıza qovuşduran qəhrəmanlarımız. Elə şəhid leytenant Teymur Əzizov da onlardan biri idi. Ömrünü xalqına, vətəninə, torpağına həsr edən döyüşçü şəhid leytenant Teymur Əzizov düz 5 il Azərbaycan Silahlı Qüvvələrində ordu sıralarında zabit kimi fəaliyyət göstərib. Biz onun evində şəhidimiz üçün yaradılan güşənin qarşısındayıq. Onu daha yaxından tanımaq üçün elə ailəsi ilə həmsöhbət olmaq daha yaxşı olar. A moy syn byl patriotom svojej rodiny. Oğlum kimi daha neçə qəhrəman oğullarımız sayəsində biz qələbə qazana bildik. Bir ana kimi mənə çətin olsa da, onun qəhrəmanlığı məni qürurlandırır. Mən onunla fəxr edirəm. Uşaqlıqdan həmişə vətən eşqi ilə, torpaq eşqi ilə yaşayıb o. Görürsüz, hər yerdə yazıb, Azərbaycan, mən səni sevirəm. O vətəninə elə dərindən bağlı idi ki, onun yolunda öz həyatını belə qurban verməkdən çəkinmədi. Teymur 2015-ci ildə silahlı qüvvələrdə gizir kimi xidmətə başlayıb. Zabit kurslarını fərqlənmə ilə bitirdikdən sonra leytenant rütbəsi alıb. Vətən müharibəsinin ilk günündən də döyüş meydanında olub. Murov istiqamətində gedən döyüşlərdə Hadrutun və Füzulinin alınmasında qəhrəmanlıq göstərib. Oktyabrın 5-də sinəsindən vurulan qəhrəmanımız elə yaralı haldaca döyüşə davam edib. Oktyabrın 6-sında isə şəhidlik zirvəsinə ucalıb. Mən əslən Laçınlanam. Həmişə mənə deyirdi ki, Laçının ilk xəbərini mən sənə deyəcəm. Ayın 5-i 7-yə 22 dəqiqə işləyirdi. Zəng elədi ki, şərəfsizlər mənə vurdu, sinəmdən dəydi, snaperlə vurdular məni. Amma qorxma, heç bir şey yoxdur, yəni əlim gülləyə dəyir. Ayın 6-sı gecə 2-yə 20 dəqiqə işləmişə qədər danışdıq. 44 günlük vətən müharibəsinin mübarizlərindən biri də Fərhad Babayevdir. Cəbhəyə könüllü yollanan Fərhad, Füzuli, Cəbrail və Qubatlı istiqamətində gedən döyüşlərdə iştirak edib. Çox vətənpərvər uşaqdır, həqiqətən vətənpərvər. Anasını sevən adam mənə elə gəlir ki, vətənini də sevir. Mən fəxr edirəm, əvvəl də fəxr eləmişəm, indi də fəxr edirəm. Ömrümün axırına qədər fəxr edəcəm. Fərhad kimi çoxlu fəxr, Fərhadlar şəhid oldu. Allah, mən bütün analara səbir diləyirəm. Cəmi 28 yaşı var idi. Ömrünün baharında canından keçdi. Uşağın dağlarının dumanı dağılsın, yenidən bahar gəlsin deyə. Mən onu qürur duyuram. O bilirsiniz, o insan oğul var deyir, evdən gedir, oğul var eldən gedir, Fərhad eldən gedir. Fərhad tək bu ailədən, Fərhad dostlarının ailəsindən gedir. Fərhad hər kəsin yanından gedir. Deyirəm ki, onlar uşaqlar soruşurlar mənə ki, Zamiqin qardaşısın sən. İndi mənə deyirlər ki, sən Fərhadın qardaşısın. Yəni ki, mən ona fəxr edirəm ki, mənə deyirlər ki, sən şəhidin qardaşısın. Teymurlar, Fərhadlar tükənməz bu ölkədə. Çünki biz bir ölüb, min dirilərik. Torpağı qanı ilə yuyub vətən edənlərin açdığı cığırla hələ gəlirik. Vətənə, torpağa sahib çıxmaq üçün. Niftullah Məmmədli, David Nuraşvili, Vüqar Əliyev, Xalid Əliyev, Tural Qurbanov, xəbərlər.